2021-ci ilin yanvarın 27-sində Nəsimi rayonu 4-cü mikroayran ərazisində yerləşən məhşət tullantılarının atılması üçün nəzərdə tutulmuş zibil qutularında doğranmış vəziyyətdə naməlum qadın meyinin hissələrinin aşkar edilməsi faktı ilə bağlı Nəsimi rayon prokurorluğunda Cinayət Məcəlləsinin müvafiq maddəsi ilə başlanmış cinayət işi üzrə istintaqın aparılması Baş Prokurorluğun rəhbərliyinin göstərişinə əsasən Baş Prokurorluğun İstintaq İdarəsində tapşırılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə, istintaqla İdris Məhəmmədovun onunla eyni ünvanda yaşayan qadının banı Məhəmmədova küt alətlə baş nahiyəsindən vurmaqla, daha sonra kəsici-deşici alətlə bədəninin müxtəlif nahiyələrindən xəsarətlər gətirməklə, xüsusi amansızlıqla qəsdən öldürməsinə, daha sonra meyit hissələri ayırmaqla, meyit üzərində təftidici hərəkətlər etməsinə əsaslı şübhələr müəyyən edilib. İdris Məhərrəmov Cinayət Məcəlləsinin 120.2.4-cü və 245-ci maddələri ilə təqsirləndirilərək şəxs qismində cəlb edilərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə istintaq yekunlaşdırılaraq baxılması üçün adiata üzrə Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib.